Herkese salamlayıram. Bugünkü mövzumuz Minbir Gece Nağılları haqqındadır. Minbir Gece Nağılları bütün dünyada məşhur olan və bütün xalqların mədəniyyətinə, ədəbiyyatına təsir edən nağıllardır və ona görə də bu əsər haqqında saysız hesabsız tədqiqat işləri meydana çıxır və fikirləşdim ki, bugünkü söhbətimizdə Minbir Gece Nağıllarının bəzi məqamları haqqında danışım. Minbir Gecə nağıllarında gecə simvolu. Bildiyimiz kimi insanlar gündüzlər daha çox öz işləri haqqında düşünürlər, öz həyatlarını qaydasına salmaq, hansısa irəliləyişlərə nail olmaq və s. Amma elə ki, gecə olur, insanlar başqaları haqqında daha çox düşünməyə, onlar haqqında danışmağa başlayırlar. Sanki gecələr bizə başqalarını düşünmək üçün əlavə bir imkan verir. Bu nağıllarda da fikir versək, şah gündüzləri dövlət işləri ilə məşğul olur, öz irəliləyişləri üçün, öz məqsədləri üçün çalışır, axşamlar isə Şəhrizadın yanına gələrək onun nağıllarını dinləyir. Bu nağıllar təkcə Şəhrizadın bildiyi, öyrəndiyi və yaxud özündən uydurduğu nağıllar deyil. Bu nağıllar bütün dünyanın ərsəyə gətirdiyi nağıllardır. Ona görə də bu nağılları bəzən Yunan, bəzən Hind, bəzən Fars nağılları ilə əlaqələndirirlər. Yəni, şah sanki bütün dünyanın simvollaşmış, mifə çevrilmiş nağıllarını dinləməyə başlayır. Çox zaman sual edirlər ki, Minbir Gecə nağıllarında nəyə görə bu qədər erotik sujetlər, hadisələr var? Minbir Gecədə erotik məqamların çox olmasının səbəbi ondan ibarətdir ki, şahın başına gələn əsas əhvalatda erotik məqamlar var. Bildiyiniz kimi, nağılların əvvəlində Şəhriyar şaha həyat yoldaşı xəyanət edir, o başını götürüb qardaşının yanına gedir. Orada məlum olur ki, qardaşı da uşaq hadisi ilə üzləşir və onlar qərara gəlirlər ki, öz başlarına gələn hadisədən daha bədbəxt hadisə eşitməyənə qədər geri qayıtmasınlar. Və beləcə onlar başqasının başına gəlmiş faciəvi hadisəni görəndən sonra öz səltənətlərinə qayıdırlar. Qayıdandan sonra qadınlardan qisas almaq üçün Şəhriyar şah elə bir qərara gəlir ki, qadınlarla bir gecə yatandan sonra onları öldürsün. Şəhrizad qəsdən şaha bu tipli nağıllar danışır, çünki insan onun başına gələn hadisələrə yaxın olan əhvalatlara meyilli olur. Və Şəhrizad içərisində xəyanət motivi olan nağılları danışmaqla şahı əlində saxlamaq istəyir. Və burada bir məqam da var. Şəhrizad ilk nağılı danışana qədər sanki o şahın əsiridir. Amma sonra iki nağıllar şaha o qədər maraqlı gəlir ki, artıq sanki şah onun əsiri olur. Minbir Gecədə əsas məqamlardan biri də yazıcı-oxucu münasibətləridir. Şəhrizad bəzi nağılları özündən uydurur, danışır və sanki o yazıcı pozisiyasındadır. Şah isə dinləyici, yəni oxucu pozisiyasındadır. Belə olan halda şah ona şərt qoyur. Şah deyir ki, nağıllarından hansı mənə haçan maraqsız gəlsə, orada sənin sözü yarımcı kəsib, səni öldürəcək. O həm də yazıcı-oxucu münasibətlərinə aid edilə bilər. Çünki yazıcının əsəri oxunmayanda o sanki oxucu tərəfindən öldürülür, məhv olunur, sıradan çıxarılır. Və yazıcı nə qədər maraqlı yazırsa, oxucunu buyur o qədər əlində saxlayır. Yəni, Minbir Gecədə Şəhrizad və şah münasibətləri həm də oxucu və yazıcı münasibətləri deməkdir. Minbir Gecədə çox bu hadisələr var. Onlardan biri əsər boyunca tez-tez təkrarlanır. Bu da insanların hansısa heyvana çevrilməsidir. Məsələn, kişilərin daha çox inəyə, qadınların daha çox itə çevrildiyi sujetlər. Bu çevrilmə sanki bir cəza növü kimi insanlara təqdim olunur. Yəni, nəyə görə insan heyvana çevrilməklə, başqa bir varlıq kimi yaşamaqla bu dərəcədə cəzalanmış hesab olunur. Axı,
hər kəsi Allah yaradı, heyvanları da Tanrı yaradı və insanı da əgər istəsəydi hansısa insanları heyvan kimi yarada bilərdi. Əgər belədirsə, hər kəsi Tanrı yaradıbsa və belə bir məqbul talib varsa, insanlar nəyə görə heyvana çevrilməyi min bir gecədə bu dərəcədə ağır bir cəza növü kimi təqdim edirlər? Bu sualın cavabı ondan ibarətdir ki, insan öz varlığını itirməklə reallığı dəyişir. Yəni, sən insan kimi öyrəşdiyin həyatdan birdən heyvan kimi davam etməli olursan. Burada dəyişən yalnız fiziki reallıq deyil. Burada sənin mövcud reallığın dəyişir. Yəni, insan həyatda da belədir. O reallığını dəyişəndə, onun əlində olan imkanlar onun əlindən alınanda o özünü cəzalandırılmış hesab edilir. Və yaxud insana verilən hansısa vəzifə, mənsəb, mövqe onun əlindən alanda sanki onu başqa bir varlığa çevirirsən. Əvvəlki reallığını itirir və bu da min bir gecədə ən məşhur cəza növlərindən biridir. Min bir gecədə əsas məqamlardan biri də bu dastanın yarandığı dillə bağlıdır. Belə ki, bu dastan haqqında yazan dilçilərin maraqlı bir qeydi var. Mən bir dəfə oxumuşdum ki, o qeydlərdə deyirlər ki, hadisələr bir-birinin sanki içərisindən çıxır. Məsələn, qələndərlərin əhvalatları. Bir qələndər əhvalatını danışır, digər bir qələndərin əhvalatı ondan çıxır. Şəhrizad o nağılları da yarımçıq kəsir və digər başqa nağıllara da keçir. Sanki hadisələr bir-birinin içərisindən çıxır. Ərəb dili də bildiyimiz kimi felektiv dildir. Yəni, sözlər bir-birinin içərisindən çıxır. Onda belə nəticəyə gəlmək olar ki, hər xalqın dili onun təfəkkürünün göstəricisidir. Dildən söz-sözün içərisindən çıxdığı kimi, burada da hadisə-hadisənin içərisindən çıxır. Min bir gecənin özəlliyindən biri də ondan ibarətdir ki, min bir gecədə bir hadisəni unutdunsa, onunla bağlı bütün digər hadisələri də unutursan. Ona görə bəzən deyirlər ki, min bir gecə nağıllarını heç kəs oxumuyub. Nağılları sona qədər oxuyan insanlar belə min bir gecə nağıllarını oxumuş hesab olunmur. Çünki orada bir detalı gözdən qaçırdınsa, digər onunla əlaqəli bütün sapa düzülmüş inciləri itirmiş olursan. Sanki bu dastan göstərir ki, heç nə təsadüfi deyil, hər şey vacibdir. Bütün əhvalatlar bir-biri ilə bağlıdır. Yəni, biz dünyaya gəlirik və bizə elə gəlir ki, biz dünyaya gələndən başlayır bizim həyatımız. Amma bizim həyatımızla bağlı çoxlu əhvalatlar, çoxlu məsələlər var ki, onlar biz bu dünyada olmayanda da bu dünyada vardır. İnsanın səhvi odur ki, həyatını yalnız öz doğuluşundan hesablayır. Min bir gecədə isə belə deyil. Min bir gecədə mövcud olan hadisələr hamısı özündən əvvəlki mövcud hadisələri idarə edir, özündən sonraki digər hadisələri isə yaradır. Sujetdəki bir xətti itirməklə yerdə qalan bütün hadisələrə sanki biganələşirsən, onların mahiyyətindən xəbərin olmur. Orxan Pamukun Min Bir Gecə haqqında essesi var. Orada yazır ki, Min Bir Gecə nağılları haqqında belə bir söz deyirlər ki, Min Bir Gecəni başdan sona oxuyan hər kəs ölür. Amma sual yaranır. Bəs min bir gecəni oxumayanlar ölmür, onlar da ölür. Bəs nə deməkdir bu? Bu, o deməkdir ki, min bir gecədəki nağılları mahiyyət etibarı ilə heç kəsin oxumağa ömrü çatmır. O qədər böyük bir məsələlərdən bəhs edir ki, bir insan o hadisələrin hamısını beynində cəm eləyə bilməz. Burada yüzlərlə roman, pritsalar, novellalar, hekayələr, hekayətlər var. Bütün bunlar eyni zamanda da janrların şərtliyi məsələsini göstərir ki, min bir gecədə janrlar şərtidir. Və eyni zamanda min bir gecədə başqa o orta əsr dini təfəkkürlə yazılan nağıllardan fərqli olaraq bir məqam da var. Min bir gecədə cinləri, qeyb aləmindən gələnləri günahkar qismində təqdim edirlər. Əlbəttə, bu, orta əsr düşüncəsinə yad məqam idi. Çünki orta əsr düşüncəsində
qeyblər aləmi əlbəttə ki, təmiz bir aləmdir və insan o aləmi həmişə pak təsəvvür edir. Bəs nə üçün min bir gecədə qeybdən gələnlərlə günah içərisindədir? Bunun əsas səbəbi ondan ibarətdir ki, min bir gecədə dünya ideyasını, qeyb ideyası ilə paralel götürürlər. Dünyanı ayırmırlar ondan. Göstərirlər ki, hər yer çirklənib, hər yerdə hər cür insan var və yaxud hər yerdə hər cür oxşar hadisələr baş verir. Bu dünya, o dünyanın güzgüsüdür və yaxud əksinə, o dünya, bu dünyanın güzgüsüdür. Harada insan varsa, orada oxşar fəlakətlər qaçılmazdır. Bağır Sənadoğlu'nun məşhur misralarında deyildiyi kimi, insan hər yerdə insandır, ölməyibsə ömür sürür. Bəzən biz nələrisə oxuyuruq, öyrənirik və qəlbimizdə belə bir sual baş qaldırır ki, axı bu öyrəndiklərim nəyə lazımdır? Oxuduqlarımı harda gerçəkləşdirəcəm və yaxud mənim əldə elədiyim bilikləri tətbiq eləmək üçün ünvanlar varmı? Bu sual bir çox kitab qurtlarında həyatını mütaliyə həsr edən insanlarda yaranır. Mən də bu haqda zaman-zaman düşünmüşəm, amma bu sualın cavabını tapmaq üçün min bir gecə nağılları mənim üçün açar rolunu oynadı. Belə ki, Şəhrizad evdə təhsil almış, eyni zamanda müəyyən nağılları öyrənmiş bilgili bir xanım idi. Amma o dövrdə bu bilgiləri, öyrəndiyi nağılları, bildiyi tarixi hadisələri, hökmdarların, sarayın, şahların haqqındakı rəvayətləri bilmək onun nə işinə yarayırdı? O bildiyi bütün bu məsləhətləri kimə verəcəkdi? Əgər o şahın yanına gəlməsəydi, şah onu ölümlə hədələyib nağıllar danışmağa sövq eləməsəydi, o nağıllar ona harada gələr olacaqdı? Əlbəttə, çoxlarında cavab yarana bilər ki, heç halda. Çünki Şəhrizad bu nağılları danışmaq üçün və bildiklərini tətbiq eləmək üçün orta əsr reallığında bir yer yox idi. Onda, burada bir məqam da var. Biz nəyisə öyrənirik, nəyisə oxuyuruq və bildiyimiz hər şey öz gələcəyini yaradır. Yəni, biz bildiyimiz nələrsə, gələcəkdə tətbiq etmək üçün öz zamanını yaradır. İnsan bildiyini nə zamansa tətbiq eləmək üçün həyat ona mütləq fürsət verir. Biz ola bilər ki, hansı fiziki bir işi öyrənirik, amma həyatımızın böyük bir hissəsi fiziki zəhmətdən uzaq işlərdə keçir. Amma günlərin bir günü qeyri-adi bir vəziyyətdə insan o nə vaxtsa öyrəndiyi bir şeyi tətbiq edir. Yəni, bildiklərimiz özünü reallaşdırmaq üçün sanki özünə bir gələcək yaradır. Biz o gələcəyin nə vaxt olduğunu bilmirik. Şəhrizadda da o cürdür. Ona ağılları öyrənib, oxuyub, əhvalatların mahiyyətinə varıb və həyat onu məhz şahın yanında öz bildiklərini realizə etmək üçün belə bir imkan, belə bir tale verir. Min bir gecədə maraqlı məqamlardan biri də insanların söz vasitəsində xilas olmasıdır. Məsələn, insan cinin əlinə düşür və cinə deyir ki, sənə bir maraqlı əhvalat danışsam, söz verir ki, məni azad edəcəksin. Və yaxud şah kimsə cəzalandırır, cəzalanan insan deyir ki, mən sənə bir tarixi əhvalatdan bəhs edəcəm. Amma söz verin ki, həmin əhvalat sizin xoşunuza gəlsə, siz məni azad edəcəksiniz. 8 kitablıq bu nağıllar ərzində oxşar hadisələr bir neçə yerdə təkrarlanır. İnsan sanki bildiyini danışır, söz vasitəsilə xilas olur. Diqqətimi çəkən məqamlardan biri də oldu ki, danışaraq xilas olmaq istəyən insanların hər biri xilas olur. Sanki Şəhrizad bununla şaha mesaj verir. Mesaj verir ki, mənim də əhvalatım sənin xoşuna gəldiyinə görə sən məni azad eləməlisən. Yəni, sözün bir xilaskarlıq funksiyası bu əsərdə olduqca maraqlı şəkildə əks olunur. Min bir gecə nağıllarındakı əhvalatların böyük qismi nikmin sonluqla bitir. Yəni, insanlar hansısa çətin vəziyyətlərə düşürlər, amma oradan xilas olurlar.
Amma bu nağılların mahiyyətində olduqca böyük kədərli bir məqam da diqqətini çəkdi. Nağılda şər qüvvələrlə bağlı əhvalatlar real sonluqla bitir. Amma xeyir qüvvələrlə bağlı əhvalatlar qeyri-real sonluqla bitir. Buradan belə bir nəticə hasil eləmək olur ki, sanki cəmiyyətimizdə, həyatımızda şər real bir qüvvədir. Onun imkanları realdır. O birbaşa hamının həyatına təsir eləyə bilir. Amma xeyir, xeyirxahlıq, yaxşılıq sanki möcüzə ümidinə qalıb. Min bir gecədə Şəhrizad nağıl danışıb şahın başını qatmaq hiləsini quranda əsas məqsədlərindən biri də o idi ki, şah onun bakirəliyinə toxunmasın. Beləliklə, o həm ismətini qorusun, həm də mümkün qədər çox yaşasın. Ancaq şah nağıla qulaq asmaq məsələsindən əvvəl onunla həm yastıq olur. Beləcə, Şəhrizad başa düşür ki, o daha öz şəxsi arzuları ilə yaşaya bilməz. Yəni, o öz ismətini qoruya bilmədi və gələcəklə bağlı arzuları puç oldu. Ondan sonra taliyyə ilə barışır və dərhal öz missiyasının dəyişdiyini başa düşür. Başa düşür ki, daha o bundan sonraki nağılları özünü yox, digər qadınları xilas etmək üçün danışmalıdır. Və sanki qadınlığın xilası ilə bəşəriyyətin xilasını önə çəkir. Çünki şah hər gün bir qadınla gecəliyib onları öldürürdü. Şəhrizad da onlardan növbətçisi idi. Belə olduğu təqdirdə Şəhrizad özünü xilas etmək vasitəsilə digər bütün qadınları xilas edirdi. Qadının da yaradıcı olduğunu, gələcək nəsillərin ondan yarandığını nəzərə alsaq, əslində bəşəriyyətin xilası üçün çalışırdı. Yəni, dünyanı qadınlar xilas edəcək ideyası da bu nağılın mərkəzində var. Şəhrizad nağılları danışanda müxtəlif adlar çəkir və sonra həmin ad sahiblərinin də əhvalatları, taliyyələri müstəqil nağıllara çevrilir. Məsələn, əgər nağılda üç qələndərin adı çəkilirsə, sonra onların adlı həyat hekayətləri fərqli nağıllar kimi təqdim olunur və bununla da sanki əsərdə adı keçən adamların çoxunun taliyinin vacibliyi vurgulanır. Bu, o deməkdir ki, əsərdə hər kəs vacib qəhrəmandır. Bəs niyə hər kəs vacib insan yaxud qəhrəman kimi təqdim olunur? Onların heç biri göz ardı olunmur. Çünki şah üçün hər bir insanın taliyi önəmli deyil. Əgər önəmli olsaydı, hər gecə bir qadınla gecəliyib, sonra onun həyatına son qoyaraq onları qarışqa kimi yox etməzdi. Şəhrizad obrazlarının hər birinin üstündə ayrıca dayanmaqla, onlar haqqında danışmaqla şaha başa salmağa çalışır ki, hər insan bir tali, hər tali isə bir həyat hekayəti deməkdir. Beləcə, Şəhrizad şaha individ, fərd amilini aşılayır. Çünki güc sahibi olan insanlar bir sıra hallarda qarşısında dayanan insana, başqalarına tali daşıyıcısı kimi baxmır. Onları sadəcə öz ətraflarındakı fon kimi görürlər. Minbir gecədə Şəhrizadın nağıllarından şah nələri öyrənir? Birincisi, şah Şəhrizadı tanıyana qədər kəmövsələ, qərarlarına tələsən biri olur. Şəhrizad nağılları ilə şaha dinləmək mədəniyyətini aşılayır, sanki ona səbr bəxş edir. İkincisi, şah daim əmirlər verir, qərarlar çıxarır. Həmin əmirlər, qərarlarsa daha çox bugün və gələcək üçündür. Yəni, tutduğu mövqeyin diktəsi ilə şah daha çox indisi və gələcəyi ilə yaşayır. Nağılları olmuş, bitmiş həyat hekayələrini dinləyəndən sonra isə şah keçmişlə də yaşamağı alışır. Üçüncüsü, şah nağıllara qulaq asaraq anlayır ki, keçmişə müdaxilə mümkünsüzdür. O, qulaq asdığı nağıllara müdaxilə edə bilməyəcəyini anlayır. Ölüm kimi keçmiş zamanın da qarşısında hər kəs bərabərdir. Amma bu sözlər indiki zamana aid deyil. Çünki indiki zamanda qüdrət sahibləri daha çox imkana malikdirlər. Eləcə də gələcək zamanda. Və sanki bununla da şah anlayır ki, bir gün onun bugünkü reallığı keçmişə çevriləcək və o keçmişə müdaxilə edə bilməyəcək. Və bunun üçün elə yaşamalıdır
elə qərarlar verməlidir ki, gələcəkdə öz keçmişinə müdaxilə etməyə, ehtiyac duymağa lüzum qalmasın. Minbir gecə nağıllarında bir sıra hallarda oxşar nağıllar, hekayətlər nəql olunur. Hadisələr fərqli adamların başına gəlir, hətta oxşar nağıllardan söhbət gedəndə belə bir nağıl nəql olunub itənə kimi, digər nağıl ona örnək kimi xatırlanır. Məsələn, cin dedi, aç məni burax, sənə mərhəmət edərəm. Balıqçı deyir, yalan deyirsən, məlum, səninlə mənim əhvalatım Yunan şahının vəziri ilə təbib dubanın əhvalatı kimidir. Bunu eşidən cin balıqçıdan soruşur, Yunan şahı ilə təbib duban kimdirlər və onların əhvalatı necə əhvalatdır? Bu keçid həm növbəti nağılın başlaması üçün əlverişli imkan yaradır. Eyni zamanda bu təkrar nağıllarla insanlara, şahın özünə də bəlli olur ki, dünyada yeni heç nə yoxdur, sanki hər şey bir-birinin təkrarıdır. Sadəcə həmin duruma düşmüş insanlar üçün baş verən hadisələr yeni görünür. İnsanın dünyadan ala biləcəyi əsas örnək bu cahanın təkrarlanan çevrələrdən ibarət olmasını dərk etməsidir. Amma ego hissi insana bənzərsizlik düşüncəsi tərqin edir. Ona görə də insanlar daim elə düşünürlər ki, onlar və həyatları müstəsnadır. Fərdilik, məxsusilik düşüncəsinə həddən artıq qapılmaq insanı dünyadan, baş verən hadisələrdən dərs almasına ən böyük maniyədir. Minbir gecə nağıllarında şah əmri, gücü təmsil edir. Yəni şah göstərir ki, mən qüdrət sahibiyəm, nə istəsəm edə bilərəm. Şəhrizad isə elmi, biliyi, təfəkkürü, ədəbiyyatı, tarixi təmsil edir. Yəni, sonda Şəhrizadın ölməməsi onu göstərir ki, Minbir gecə nağıllarında elm, tarix, ədəbiyyat gücə qalib gəlir. İnsan təfəkkürü insan əmrlərinə, insan təfəkkürü insan qüdrətinə qalib gəlir və sanki mənəvi güc fiziki gücə qalib gəlir. Və bununla da bu nağıllarda göstərilir ki, kamil insan, qalib gəlmək istəyən insan mənəvi güclərə söykənməlidir, fiziki güclərə yox.